73 yaşlı Hollywood ulduzu Suzanne Sarandon'un Instagram'da paylaştığı foto perestişkarlarının heyecanına sebep olup. Son haber ağzının məlumatına göre fotoda aktrisanın alnının sağ tarafında iri şiş, gözünün altının göy olması ve burun sümüğündeki deformasiya diqqətlərdən yayınmayın. Aktrisa qəzaya düşdüyünü və bunun nəticəsində beyin silkələnməsi keçirdiyini, eyni zamanda burun sümüyünün çatladığını bildirib. Ertəsi gün paylaşılan fotoda isə aktrisanın sol gözü göyərmiş olub.